Bakının Qaradağ rayonunda yerleşen Qobu Park 2 yaşayış kompleksində 5 yaşlı uşaq 10-cu mərtəbədən yıxılarak ölüb. Hadisə gecə saat 2-3 radələrində baş verib. Məlumata əsasən, az yaşlının valideynləri boşanıblar. Uşaq anası ilə tək yaşayırmış. Onların kirayədə yaşadıqları bildirilir. Ana hadisə yerinə gələn polislərə marketə getdiyini, qaydanda isə uşağı evdə görmədiyini deyib. Bir qədər sonra isə uşağın atası da hadisə yerinə gəlib. Faktla bağlı araşdırma aparılır. Göyçay rayon Uşaq Musiqi Məktəbində baş verən hadisə ilə bağlı məsələ Mədəniyyət Nazirliyi tərəfindən araşdırılır. Bu barədə Mədəniyyət Nazirliyi məlumat yayıb. Yaxın günlərdə ictimaiyyətə daha geniş məlumat veriləcək, deyə qurumda qeyd ediblər. Göyçay rayon Uşaq Musiqi Məktəbinə yeni təyin olunan direktorun ilk iş günündə qalmaqal yaşanıb. Göyçay rayon Uşaq Musiqi Məktəbinin kollektivi təhsil ocağının foyesinə toplaşaraq yeni təyin olunan direktor Günay Hacıyevanı qapıdan içəri buraxmayıblar. Müəllimlər etiraz edərək onu məktəbdən qovublar.